Sensasiya. Putini onlardan biri əvəzləyə bilər. Siyahıda 4 nəfərin adı var. Ukrayna kəşfiyyatının məlumatına görə Rusiya elitası Vladimir Putini zəhərləmək və Qərblə ticarət əlaqələrini bərpa edəcək yeni lideri prezident postuna gətirmək üçün hərəkətə keçib. Bu barədə İngiltərənin Daily Mail qəzetində dərc olunan məqalədə bildirilib. İddiaya görə Kiyev Putini yerinə keçə biləcək şəxslərdən birinin Rusiya Federal Təhlükəsizlik Xidmətinin rəhbəri Aleksandr Bortnikov olduğunu bildirib. İngilis Nəşrinin yazdığına görə şərait Putini istifaya məcbur edərsə və ya zəhərləndirdiyi bildirilərsə, onun yerinə ən güclü namizəd eyni zamanda Mikhail Mishustindir. Rusiyanın baş naziri vəzifəsini icra edən Mishustin siyasi iyerarxiyada Putindən sonra ikinci yerdədir. Namizədlər arasında ölkənin paytaxtı Moskvanın hazırki meri Sergey Sobyaninin də adı var. Rusiya dövlətinin digər mühüm qolu olan Federal Təhlükəsizlik Şurasına rəhbərliyə edən Nikolay Patrushev də bürokratiyada çox güclü figur kimi seçilir. Son namizəd isə müdafiə naziri Sergey Şoyqudur. Şoyqu hazırda Ukraynadakı hərbi əməliyyatlara rəhbərliyə edir. Ukrayna kəşfiyyatının məlumatında isə bildirilir ki, Bortnikov və Rusiya elitasının bəzi digər nüfuzlu nümayəndilərinin Putini hakimiyyətdən uzaqlaşdırmaq üçün müxtəlif variantları nəzərdən keçirdikləri bildirilir. Onu hakimiyyətdən uzaqlaşdırmaq üçün zəhərlənmə, gözlənilməz xəstəlik və ya hər hansı digər variantlar seçimlər arasındadır.